Noyabrın 10-da Astara rayonunun Kakalos kənd sakini 1946-cı il təvəllüdlü Zeynəb Məmmədova evində qətlə yetirilib. Qətildə şübhəli bilinən 3 nəfər saxlanılıb. Bu barədə Daxil İşlər Nazirliyi məlumat yayıb. Bildirilib ki, polis əməkdaşlarının keçirdiyi əməliyyat axtarış tədbirləri nəticəsində Zeynəb Məmmədovanın qətlə yetirməkdə şübhəli bilinən Astara rayon sakinləri 1983-cü il təvəllüdlü Məmmədov Elmir Ətrafiloğlu, 1986-cı il təvəllüdü əvvəllər məhkum olunmuş Əkbərov Vüsal Zahidoğlu və Şəmkir rayon sakini 1983-cü il təvəllüdü əvvəllər məhkum olunmuş Süleymanov Bəhruz Rəşidoğlu saxlanılıblar. Faktla bağlı araşdırma aparılır. Hadisə ilə bağlı Astara rayon prokurorluğu da məlumat yayıb. Məlumata görə qətl tamah niyyəti ilə törədilib. Bildirilib ki, araşdırmalarla Astara rayonunun Kakalos kənd sakinləri 1986-cı il təvəllüdü Vüsal Əkbarov, 1983-cü il təvəllüdü Elmir Məmmədov və 1983-cü il təvəllüdü Şəmkir rayon sakini Bəhruz Süleymanovun qabaqcadan 51 olan bir qrup şəxs alında tamah niyyətlə Zeynəb Məmmədovanın yaşadığı evinə daxil olaraq onu qəsdən öldürməsinə əsaslı şübhələr müəyyən edilib. Faktla bağlı Astara rayon prokurorluğunda cinayət məcəlləsinin müvafiq maddəsi ilə cinayət işi başlanıb. Prokurorluq və daxili işlər orqanlarının əməkdaşları tərəfindən keçirilmiş istintaq əməliyyat tədbirləri nəticəsində Vüsal Əkbərov, Elmir Məmmədov və Bəhruz Süleymanov iş üzrə şübhəli şəxs qismində saxlanılıb. İbtidai istintaq davam etdirilir. Əldə etdiyimiz ilkin məlumata görə qətildə şübhəli bilinərək saxlanılan Elmir Məmmədov, Vüsal Əkbərov və Bəhruz Süleymanov evə oğurluq məqsədilə daxil olublar. Zeynəb Məmmədova həmin evdə tək yaşayırmış. Ehtimal edilir ki, qadın həmin vaxt evdə olmayıb, amma bir qədər sonra geri qayıdı və mənzildə oğurlarla qarşılaşıb. İlkin məlumata görə qadın işgəncələrlə öldürülüb. Onun qolları, ayaqları bağlanıb, üzərində olan qızıl zinət əşyaları götürülüb. Hadisənin törətməkdə şübhəli bilinən şəxslərdən ikisi, Elmir Məmmədov və Vüsal Əkbərov öldürdükləri qadınla qonşu olublar. Qeyd edək ki, Zeynəb Məmmədova təqaüddə olan tibb bacısı olub.